Çöl darvazasıdır. Burada da bir otağa delin tikilib. Sadəcə bu qapı bağlı deyə göstərə bilməyəcəm. Evin içinə baxaq. Girişdə bir dənə belə yekə zaldır. Koxması da oradadır. 2 dənə də otaq. Bir otaq orada, bir otaq da orada. 3 otaqlıdır. Buradan girəndə bir dənə yataq otağı buradadır, genişdir. Hündürlüyü də normaldır, 3 metr hündürlüyü rahat var. Orada balaca bir şey qoyulub fertüşkü, amma yekə pəncərə eləmək olar. Pol da dik deyil, laminatdır, üstündən vurulub. Bir dənə də otaq buradadır. Buradan da bayaq göstərdiyim otağa keçid var. Qiymət də münasibdir, deyəcəm qiyməti sonda.